Əvvəlki hakimiyyət zamanı insanların əlindən alınmış əmlakın qaytarılması prosesi davam edir. Gürcüstan baş nazirinin sözlərinə görə 3 nəfər vətəndaşın 12 avtomobili özünə qaytarılacaq. Nazirin bildirdiyinə görə hakimiyyət çalışır ki, əlavə 3 nəfərin də cəmi 6 nəfərin əmlakı mirası özünə qaytarılsın. Baş nazir deyir ki, bu proses gələcəkdə də davam edəcək. Əlindən alınmış əmlakın qaytarılması prosesi davam edir. Gürcüstan baş nazirinin sözlərinə görə 3 nəfər vətəndaşın 12 avtomobili özünə qaytarılacaq. Nazirin bildirdiyinə görə hakimiyyət çalışır ki, əlavə 3 nəfərin də cəmi 6 nəfərin əmlakı mirası özünə qaytarılsın. Baş nazir deyir ki, bu proses gələcəkdə də davam edəcək. Qadına qarşı şiddətin yaranma səbəbləri, cəmiyyətin bu məsələyə biganəliyi və hakimiyyətin səmərəsiz fəaliyyəti. Bu xalq müdafiəçinin BMT nümayəndəsi Dubrak İmonoviç ilə görüşü zamanı çıxışında bildirilib. Görüşdən sonra xalq müdafiəçisi dedi ki, regionlarda qadınlara şiddət böyükdür və problemlərin həlli yolları axtarılmalıdır. Onlar BMT nümayəndələrinə mövzu ilə bağlı ölkəmizdə mövcud vəziyyət barədə ətraflı məlumat verdilər. Qadına qarşı şiddətin yaranma səbəbləri, cəmiyyətin bu məsələyə biganəliyi və hakimiyyətin səmərəsiz fəaliyyəti. Bu xalq müdafiəçinin BMT nümayəndəsi Dubrak İmonoviç ilə görüşü zamanı çıxışında bildirilib. Görüşdən sonra xalq müdafiəçisi dedi ki, regionlarda qadınlara şiddət böyükdür və problemlərin həlli yolları axtarılmalıdır. Onlar BMT nümayəndələrinə mövzu ilə bağlı ölkəmizdə mövcud vəziyyət barədə ətraflı məlumat verdilər.